Bugün Şuşada Azərbaycan Birləşmiş Millətlər Təşkilatı tərəfdaşlığının 30 illiyinə həsr olunan toplantı keçiriləcək. Bu məqsədlə səhər saatlarında Xankəndi adı verilmiş təyyarə ilə Füzuli Beynəlxalq Hava Limanına gələn tədbir iştirakçıları əvvəlcə burada yaradılan şəraitlə tanış olublar. Sonra iştirakçılar Zəfər yolu ilə Şuşaya yola düşüblər. Toplantının təşkilində məqsəd Azərbaycan Birləşmiş Millətlər Təşkilatı tərəfdaşlığında davamlı inkişaf məqsədləri istiqamətində əlverişli platformanın yaradılması, həmçinin post-pandemiya və post-münaqişə reallıqlarında Azərbaycanın yeni prioritetlərinin müzakirəsi. İştirakçılar arasında Azərbaycanın dövlət və hökumət rəsmiləri, Birləşmiş Millətlər Təşkilatının ölkəmizdəki rezident əlaqələndiricisi, təşkilatın Azərbaycandakı qurumlarının rəhbər şəxsləri də var.